Salam əziz izləyicilərim, hər birinizi salamlayıram. Hoş gəlmisiniz kanalıma. Bu gün kələm dolması hazırlayıram. Bükülməsi fərqli üsuldə olacaq kələm dolmasının. İçliyi eynidir. İndi isə keçəy hazırlanmasına. Ət götürmüşəm, içliyin çəkilmiş ət götürmüşəm. Yağlı ətdir. Siz ailə üzvlərinizin sayına görə ərzaqları artırıb azalda bilərsiniz. Ona görə də ətin və başqa ərzaqların miqdarını demirəm. Ətimizin üzərinə göyərti əlavə edirəm, çəkilmiş soğan əlavə edirəm. Düyü əlavə edirəm. Üzərinə əridilmiş kərə yağı əlavə edirəm.Duz, iyot əlavə edirəm zövqə görə. üzerinə yarım stəkan ilıq su əlavə edib ətimizi yaxşıca qarışdıraq. Qeyd etdiyim kimi siz ailə üzvlərinizin sayına görə hazırlaya bilərsiniz. Əvvəlcədən kələmizi bu formada qaynadıb hissələrə ayırmışam. İndi isə keçək dolmamızı bükməyə. Kələmin içərinə ətimizdən əlavə edib dolmamızı bükürük. Qeyd etdiyim kimi içlik e eynidir. Sadəcə olaraq e, forması, büklümə forması fərqlidir. Bu formada bükürük hər birini. Və tərsinə çevirmək lazımdır ki, kələmlər açılmasın, görüntüsü daha gözəl olsun. Süfrədə çox gözəl görünür bu dolma. Artıq hazırladım. Tavanın içərisində bişirəcəm. üzeri üçün götürmüşəm. Bir armudu stəkan su götürmüşəm. Bir yemək qaşığı tomat pastasıdır. Pomidor pastası suda həll edib dolmanın üzərinə əlavə edirəm. Qazın üzərində e, suyu çəkilibdən bişənə kimi bişiririk dolmanı. Artıq hazırdır yeməyimiz. Görünüşü çox gözəldir. Tadı da hər zamanki kimi kələmdə olmasıdır. Sadəcə olaraq görünüş fərqlidir. İzlədiyiniz üçün təşəkkür edirəm.